Enerjiyə 100% qədər qənaət imkanı. Azərbaycan bərpa olunan enerji mənbələri ilə zəngidir. Rəqəmlə bu 27 min megavat deməkdir. Bütün bunlar sektorda geniş sahibkarlıq imkanları yaratmasına baxmayaraq, bu sahədə biznes layihələrinin sayı azdır. Alternativ enerji avadanlıqları isə əsasən xaricdən ithal olunur. Yer istehsal olmadığına görə, xaricdən gəlir, çox baha başa gəlir. Gömrük rüsumları təsir edir, daşınmalar hal-hazırda dünyada gedən bu proseslər hər şey təsir edir. Bu qiymətin bağlaşmasını gətirib çıxardı. Qurulan sistem də kifayət qədər bahalı olur. Bahalı olanda vətəndaş və ya sahibkar alanda bir şey alanda düşünür ki, bunun geri dönüş müddəti qısa olsun. Xarici təcrübə göstərir ki, bu sahəni stimullaşdırmaq üçün əsas məsələ istehsal prosesinə kiçik və orta sahibkarları cəlb etməkdir. Eləcə də təşviq mexanizminin tətbiqi vacib sayılır. Yenə də təbii ki, Azərbaycandakı enerji tarifləri nəzərə alsaq, alternativ mənbələrdən enerji istehsal edən zaman onun satışı kiçik orta sahibkarlar üçün rentabilli və ya gəlirli olmayacaq. Ona görə də təbii ki, daha məqsəd uyğundur ki, dövlət tərəfindən bu istiqamətə subsidiyanın verilməsi və xüsusən də texnologiyanın alınmasında maliyyə dəstəyi nümayiş etdirməsi həyata keçirilsin. Nəticədə həm subsidiyalaşdırma sistemi, eyni zamanda texnologiya alınan zaman vəsaitin bir hissəsinin dövlət tərəfindən kompensasiya edilməsi nəticədə imkan verəcək ki, kiçik orta sahibkarlar prosesi daha yaxından iştirak edə bilsin. Bunun üçün ən gözəl olar ki, dövlət dəstəyi olsun, yəni Türkiyədə kimi və digər Avropa ölkələrinin bu biz dövlət dəstəyinə məsəl üçün güzəştlər olsun, vergi güzəştləri, gömrük güzəştləri, sonra bankların bu sahəyə faizsiz kredit təklifləri və yaxud güzəştli təkliflər nə isə olmalıdır. Məsəl üçün kənd təsərrüfatı sahəsində subsidiyalarda da bunu tətbiq eləsinlər. Alternativ enerjiyə həm də istehlakçıların yaşadığı ərazidə günəş paneli və külək turbini yerləşdirməklə keçid etmək olar. Ailələrin alternativ enerjidən istifadə etməsi eyni zamanda onların qazanc əldə etməsinə səbəb ola bilər. Bu layihələr kifayət qədər həcmli olmalıdır ki, həmin layihələrdə belə deyək, bizim müəyyənləşdirdiyimiz tarif hədəfləri gözlənilə bilsin, yəni bizim bilirsiniz ki, küləkdən əldə olunan elektrik enerjisi ilə bağlı, günəşdən əldə olunan elektrik enerjisi ilə bağlı tariflər mövcuddur və bunlar kifayət qədər belə deyək ki, dünya miqyasında aşağı tariflərdir. Onun üçün də müəyyən böyük miqyaslı layihələr olmalıdır ki, onlar belə deyək, iqtisadi cəhətdən sahibkarlar üçün maraqlı olsun.